Hə, Araz, salam, necəsən? Salam. Cəmalın maşını yoxdur, gəlməyib? Yox, maşınsız gəlib. Nə əcəb? Hal özündə deyil, səhər zəng eləmişdi, bazarıqda gev özümü eləmişəm. Niyə, nə olub ki? Mənə gəlir ki, arama pisçinə qoyu. Bilmirəm, özü başa düşmür, ya bilir boyunlarını. Haradadır indi? Aşağıda zirzəmdə. Gəl. Xəstədir nədir? Qaqam burada istirahətdədir ki. Yox, heç övdət. Yaxını getsən, işləsən. Zarir, canı ağrıyır. Nə ölümdür bu vəziyyətdə işə gəlir? Yəqin işini itirməkdən qorxur da. Gəlir ki, gözü görünsün. Onda zəngiliyin Fəxri gəlsin, bunun haqqında bir qərar verək. Fəxri şəhərdədir. Bakıya gedib? Yox, Gəncədə ev alıblar. Bizə deyək ki, orada qalacaq. Hə, dünən axşam mən zəng eləmişdim, dedi şəhərdəyəm. Yaxşı, bunu nətər eləyə, Araz? Nə bilim? Gələcək qaldırım, göndərək həkimə. Geçsin Sərvinə Samın yanına görək, o nə məsləhə görür. Hər gün gəlib burada yatası deyil ki. Cəmal! Ay, Cəmal! Salam, Cəvdə. Olmasın Azar, deyəsən bərk ağrıyırsan. Dur, dur, get həkimə, burada yatmaqla bir şey olmaz. Araş. Hə? Bir taksi çağır, mənim kəndə aparsın. Evə gedim. Açı, evə gedirəm nədir? Dur, ged özünə həkimə göstər. Gedim evə. Arvatla məsləhətləşim, görüm nə deyir. Taksini mən çağırıram, Araş, kömək ilə qalxın yuxarı. Oh, oh.